Kanala abone olmayı ve bildirişler açmayı unutma. Hoppa! Uyandık. Ayakkabımızın biri yoktu. Özümüz de dizlerimiz cırıq-cırıq. Salam dostlar, Trigenda Septem kanalındasınız. Salam qonşi. O qonşiyə hələ də ad tapmamışam. Oyunu oynayırıq və heç bir şey. Keçən bölümdə bizi salmışdılar belə balaca bir otağa. Elə bil ki, real həyatı imitasiya eləyən. Amma biz təbii ki, bilirik ki, bizim evdə şam yoxdur. Olmur, normaldır, anormaldır. Şamların olmağı. Hoppa. Dayan, oğraş nə el, nə qayrır? Nəsə düşdü. Baba, oradan çıxmalıq 100%. Ah, qapı açıldı. Qapı açıldı. İğuruşka görürəm burada. Atdıq bunu bu tərəfə. Gedək görək. Gedək görək nə baş verir. Oğraş qonşu riski çıxacaq elə ardansa. Aha, düşdüm. Burada nərdivan var, işığa doğru. Bir de burada nəsə var, amma o tərəfə getmək istəmirəm. Çünki qaranlıqdır, zil qaranlıqdır. Ah! Boy! Podvaldan çıxdıq prosto başqa tərəfdən. Bu nədir? Uf, nə atdım, nə qırdım. Durbin. Ah, gör, bizə lazımlı şeydir de indi bu. Ala, bu xiyar öz evini türməyə çevirib ki. Bunu da götürə lazım olar. Bunu da götürə, bu da lazım olar. Dayan, ay, buna ayırıb belə. Bülə, bu bekardır. Ya karantinə çox yaxşı hazırlaşır, ya da ki bekardır bu. Və indi qaçıb çıxa bilmirik heç ara. Ən pis odur. Qabaq yenə biraz mırtdaşırdıq bundan. Yəni, əvvəllər mırtdaşa bilirdik. İndi mırtdaşa bilməyəcək. Çünki oraş hər yeri bağlayıb çıxmaq olmur. Aha, pilləkən evdə nəsə pişir, yemək pişir. Biz yəni kəşfiyyata çıxaq görək nə baş verir buralarda. Mən olsaydım imini buradan keçmişdim. Bax, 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 bax. Tam demək olar ki, keçirəm. Qaçmırsan, oğraş. Tak, bu buranı bağlayıb. Bura açar lazımdır keçən nəfək kimi. Bu əməlli başdı, nə bilim, zombi apokalipsinə hazırlaşır elə bil, nə bilim. Adamın yeməyi falan da çoxdur. Yaxşı. Belə eləyək, çıxsın çölə. Haradadır? Bu sənin ananı. Uy bu. Nə? Nə? Ay. Ümid edirəm görmədi bura çıxan yerdə məni. Gəl çıx, hə, gəl. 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 Hə. Düşdüm mən. Gəl yenə çıx. Gəl. Haradasan? Hə, çıx. Çıx, avala, çıx. Gəl, çıx. Mən düşmək istədim bir anlıq. Gəl. Ox, sağ ol, mayonez atdı üstümə. Hə, gəl, çıx. Gəl. Gəl. Gəl, sən gözləyirəm, gəl. Nəsə ürəyim istədi. Ay, tutdum. Nətər tutdu məni? Dirəmi səndənə bəy. Gəl, gedək, gəl, qaçaq, gəl. Gəl, gəl, idman eləyək, gəl. Nə oldu ya? Gec oldu. Buranın açar, bax bura açar şey lazımdır açmaq üçün. Amma sual nə üçün? Yəni açıb nə eləyəcək?
Buranı bağlayıb oğraş. Mən o tarafta bir dənə yumru bir şey görmüşdüm. Bak oğraş aşağıda, bak oğraş aşağıda, evə girdi getdi. Bak mən burada bir şey görmüşdüm, bak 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 gözlə. Bak bu, dana bak. Götürə bilirəm onu. Sıfatına baxın onun dənə. Nisiryozluğuna baxın onun. İki attım qaçır sonra dayanır baxır sağa sola. Ha! Ah, pomidor düz gözüm attı. Aslında məqsədim səhər açılsın idi. Yani səhər açılsın. Səhər oynamaq daha rahatdır nəinki qara. Ey qara nədir belə gecə. Ay sənin Biz bunu açmalıyıq, açmalıyıq. Ya da ki, bax, o su görsüz o strelka var. O strelkanı 100% qırmızı yaparmalıyıq. Çünki hər bir oyunda belə cındır qonşu yoxdur. Hər bir oyunda nəsə qırmızı rəngdə olan bir şey axırı yaxşı olur, maraqlı olur. Nəysə, mənə elə gəlir ki, bu taxtaların arasında biz tapmadığımız nəsə var. Poxa düşdük də. Aa, nəsə gördüm, sən öl nəsə gördüm. Bu heç. Vabşi, məqsəd məncə o qırmızı xəttə qat keçirməkdir. Bax bu. Bayaq bunu görmüşdüm qaçanda. Gözdə görüm. Hə, sən öl təzi qatdı, deməli bildim nə qarmaq lazımdır. İkinci məsələ... Xiyarın başına top çırpmaq istəyirəm. Bu oyunda onu eləməmişim hələk. Oradadır mı? Xiyar çıx, qaçır. Aynasını qıraq. Becinə deyil. Yemək. Ay sənin ananı çeriz ayna niyə girirsən öz evin? Bu nə dala? Ara küştü ya. Dulub yayıc. Nə? Zart eləyənə söymüşəm. Bu nə dala bura? Adam. Oturmağa yer. Aa, qonşu əslində yaxşı qonşuymuş. Bizə park, əyləncə parkı düzəltmək istəyibmiş. Baxın. Görün nə qəşə qonşudur. Bizə əyləncə parkı düzəldib. Yemək zad verirmiş. Yox. Bu nədir bə? Hər yerdə gözlərin olmağı heç xoş gəlmir. Kimsə ağlayır. Nə səslər çıxır, ala, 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 ala! Bu nədir belə? Düş görmə! Nə qəşə sadı var, ə? Bütün bunların hamısı adam evində tikib. Adam gör necə mühəndisdir. Qonşu. Qonşu gör necə də mükəmməl mühəndisdir. Aha, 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 aha. Ha, bu nədir? Ha, itələdik. Oh, düz tabutun içinə. Düz tabutun içinə. Tak, açarımız var təbii ki. Açarı bilirik ki, burası olmaq lazımdır. Gəl bura, gəl bura, gəl bura. Vəssalam, vəssalam! Vəssalam! Əslində, mən yemək istəyirdim götürəm şeydən. Sən de. Şeydən, belə, xaladelnikdən. Soyuducudan. Amma yemək çıxmadı, bu çıxdı. Gedək. Təbii ki... Akula. Akula. Ətağa akula. Akuka... Akuka nədir? Bilə. Akulalar oyaqdı mı? Akulalar yatmıyıb elə. Hardan da bilmirəm. Burası da beynimdə qalıb elə bir şey. Brət.
O məni yeyəcək elə. Burası niyə belə tı-tı-tı-tı səslər çıxır? Məncə akıllı adam belə səs çıxmamalıdır. Geçişdə görüm. Öldüm. Burası suya girdim de. Fanar. Sağ olsun fan. Adam öz ağzının şəklini çəkib qoyur. Ay nə lom adamdır. Deyən nə məndə durbin vardı. Durbin hara getdi? Durbin. Nə var rə xiyar çöldə? Yenə girdi içəri. Yenə gəldi girdi içəri. Ət s*** get də! Ay ört kapını. Of, ne seriyozun elinde kalmış ami. Ha, hastahana. Yeni ne tema gösterirsen bize ha. Öldüm. Yine karanlık. Bu oyunun hikayesini hiç ne anlamıram. Ay səni, uy, nəpsi elədi nə, evinə girdim, dəh.